problem həll olunur. Yox, elə belə qazın mumu qoy desin. Yox, necə bunu söyürsəm qırmır. Dəqiq Komunikasiya xətləri bu avırda baxın. Babınların göstərdiyi xidmət bərdədə işi qaz idarəsi, su idarəsi hamısının gözlüyü. Mən sizə deyirəm, siz deyin. Hal-hazırda barda sıkan... Ne kaçayım, ne şarak yapayım. Benim bir gün uçur. Her bir gün uçur. Çağım gelsin, derim akıl verir. Siz de kaçır. Boynu yokunları yokunları. Hal-hazırda barda sıkan azarasının reisi buradaydı. Üç müəllim. Demek olar o da öz bahalı cıkını aradan çıktı. Deyir, mənlik durur. Yusuf müəllim kaçtı. Bəli, Yusuf müəllim faktor görüntüdə də var. Kaçtı, hamçın vətəndaşlarla mübahisə edir ki, əgər işləyə bilmirsənsə, səninlə pul verməyə yoxlasınlar, bir yoxlama gəlsin Azərsudan, yoxlasın görsün vətəndaşlar pullarını ödür, ödəmir. Sizə ancaq pul var. Bizim pulu da ödürük, bax, bizim pulu da ödürük. Hər şey nə deyib ona pul vermişsiniz ki, heç bir bura nəsə olsun be. Amma olmur, heç nə olmur. Olmaz da çünkü bunlar ancaq cibirlərini fikirləşirlər. Ama şikayet edirik, gəlmədi 2-3 gün, hər ənilər çıxıb gedirlər. Boş boşuna gəlib gəl gəlir, qazırlar, oranı buna, hadi bir yer verir, qazırlar. Ne bize bak çekmirlərlə, bize ev vermirlər deyilər uçur. Uçursa bize ev verin, gidin yaşayaq. Ya bize bak çekin, şərəfə, ölünü yapın, biz neçin bu antisanitar vəziyyət. Antisanitar baş alıb gedir. Burada yaşayan hamısı körpü uşaqlardır, məktəbli uşaqlardır. Baxın bunların yaşayışına görün. Nə burada görüntünü gördünüz də podval nədir vəziyyətdədir. İnsanlar bu yataqxananı ya sözsünlər, zamanı bir ev versinlər. Yataqxana deyirəm. Yataqxana yox, qaçqınlar orada. Bura nə dedin? Yerdir zaman. Hamısı yerdir. Qaçqın yoxdur, yerdir. Hamısı yerdir. Nə bizə qaçırmırlar? 4 bloktan ibarət. Nə bizə ev vermirlər? Gedir zaman. Gedir qaçqın deyil. Deyirlər çıxıb gedir. Sağa gedir. Yer olsa çıxıb gedir. Yer sama yer yoxdur. Deyir özünüz başınıza çare qılın. Bura hansı dövlət qurumları üçün müraciət edir? Hər şey prezidentə də müraciət eləmişik. Bütün hər yuxarı yerlərə hamısını demişik. Gəlib baxana yoxdur. Gəlib baxıb çıxıb gedirlər. Heç vaxt demirlər. Deyir hər yaxşı gördü, heç çıxıb gedirlər. Burada qaz dairəsinin maşını, onun görüntüyü al, o gələr. Bizə qaç əmirlər, deyir qaç əmirlər ki, bina uçur. Bina uçursa bizi köçürün, deyir, bizə yazıq, insanı qalxın bizə. Bir aram uça bilər bu bina, qazalı vəziyyət edir. Bu qazalı vəziyyət edir, bizə edir, bizə edir. Qazalılara müraciət eləmişsin. Bu bir an bir şeydir, üç dördür bundan qalaq, gəlir baxına bir bina uçacaqdır. Qaza görə müraciət eləmişsin. Gəlir baxına bir qazalı vəziyyət edir. Tadlıqda görmürlər. Yox, yox, yox. Kaşınlar köçer ha bak şimdi baklarda olar olar olmaz olmaz. Gör özünüz ev kapın gidin. Evin olsa çık gidelim. Bak buraya ne her şey var.